Astaralı fermerlər bu il hər bir arı ailəsindən 16-17 kilograma qədər məhsul götürməyi planlaşdırır. Bu, keçən il digər bölgələrdə 3-4 kilogram olsa da, cənub bölgəsində 11-12 kilogram olub. Yüksək məhsuldarlığa ümid verən səbəb isə əlverişli hava, fermerlər tərəfindən görülən düzgün qulluq və xəstəliklərə qarşı aparılan effektiv dərmanlama olub. Genel karşı varatozdu, akrapitozdu, bralyozdu, bunlara karşı mübarizə tədbirləri görmək məcburidir. Bu il havalar da yaxşı keçdi. Arılar çiçek tozu getiriblər, bağlama gedib. Ona göre arılardan yaxşı məhsul gözləyirik. Vitaminler veririk, alı polivitdi, nə bilim, o cürbəcür vitaminler var da. Onların hamısının tədbirləri yerində yetirirsən ki, o çox əla olur. Oradakı nə qədər sağlam olsa, çox da o qədər də yaxşı olur. Arı ailələrinin mövsümə yaxşı çıxmasının sevincini yaşayan arıçıların ümumilikdə isə üzləşdikləri bir sıra çətinliklər mövcuddur. Astara rayon arıçılar cəmiyyətinin sədri Arif Nəzərovun sözlərinə görə qablaşdırma sexi, tədarük bazasının yoxluğu, laboratoriyanın isə istənilən səviyyədə olmaması müəyyən problemlər yaradır. Qablaşdırmamız olsa, qəşəng görsənsə, əlbəttə alıcıların da rəqbəti ona yaxınlar. Biz onu bankalarda tökürük, kilolu bankalarda, balonlarda tökürük, əlbəttə onu görsəmi çox aşağı səviyyədədir. Ümumilikdə isə Astara rayonunda 22 min arı ailəsi var. Hazırda arıçılıq təsərrüfatı ilə həvəskarlarla birgə mindən artıq şəxs məşğul olur. Elnur Ələkbərov, Rafaim Qüdrətov, İmran İqbaloğlu, Astara.